yüngüldü, istifadəsi rahatdı, hər ölçüdə və hər rəngdə mövcuddur. Bəlkə də elə bu səbəblərdəndir ki, il ərzində dünyada milyonlarla plastik butulka istehsal edilir. İstehsal artdıqca yer üzərində mövcud olan plastik tullantıların miqdarı da böyüyür və bu, öz növbəsində qarşı salınmaz problemlərin meydana gəlməsinə səbəb ola bilər. Məsələ burasındadır ki, bu plastik qablaşdırıcı əşyalar, onların parçalanması çox uzun müddətlidir. Onlar tədricən düşdükləri mühiti çirkləndirir və bununla da onlar, belə deyək də, uzun müddətli bomba xarakteri daşıyır. Bu qablaşdırıcılar nəinki, deyək ki, torpağı, əsrar mühiti, dünya okeanını, su mənbələrini, çayları, göllərin oğurları çirkləndirən əsas agentlə çevrilmişlər. Böyük Britaniyada aparılan bir araşdırmada və Belçikanın Gent Universitetində aparılan bir araşdırma göstərir ki, dəniz məhsullarından istifadə edən insanlar hal-hazırda Avropada hər biri il ərzində 11 min parça plastik qəbul edir. O yedikləri dəniz məhsullarından birlikdə. Plastik tullantılar Azərbaycanda da problemə çevrilməkdədir. Araşdırmalar göstərir ki, ölkədə il ərzində 24 min ton plastik butulka tullantıya çevrilir. Plastikin həm ətraf mühitə, həm də insan orqanizminə vurduğu zərəri azaltmaq məqsədi ilə dünyanın bir sıra ölkələrində plastik butulkaların təkrar emalı həyata keçirilir. Statistikaya əsasən deyə bilərik ki, hazırda yer üzərində olan plastik butulkaların miqdarı 450 milyarda çatıb. Bu miqdarın təqribən yarısı təkrar emalla cəlb olunur ki, onun da cəmi 7% yenidən butulka istehsalı üçün istifadə edilir. Plastik butulkalar PET-flex, yəni polyefirfleksə adlanan xammala çevrilir ki, ondan da əsasən qida sənayesində istifadə olunmayan bir sıra məhsullar hazırlanır. 6 böyük su, qazlı və qazsız içkilər istehsal edən şirkətlərin bunu istifadə edilməsinin əsas səbəbi isə o estetik görünüşdür. Çünki təkrar istehsal olunmuş plastikdən alınan butulkaların estetik görünüşü sıfırdan neftdən alınmış plastikdən istehsal olunan butulkaların estetik görünüşündən biraz fərqlənir. Plastikin təkrar emala cəlb olunması iqtisadi cəhətdən də səmərəlidir. Bugün plastikdən alınan xammaldan ucuz geyimlər, şotkalar, süpürgələr, qablaşdırma lentləri, hətta plastik kiramit və səki plitələri də istehsal olunur. Azərbaycanda bu sahədə müəyyən işlər aparılsa da, plastiklərin toplanaraq təkrar emala cəlb olunması prosesi plastik butulka istehsalı prosesindən qat-qat aşağı səviyyədədir.